İnsanın qonşularla əlaqədar vəzifəsi. Peyğəmbəri Əkram sallallahu aleyhi ve sellem buyurur: Cəbrail qonşu barəsində mənə o qədər tövsiyə etdi ki, mütəal Allahın qonşunu varislərdən biri qərar verəcəyini güman etdim. Yenə buyurur: Allahı və qiyamət gününü qəbul edən şəxs heç vaxt öz qonşusuna zülm etməz. Qonşusu ondan borc istəsə ona verər. Qəmində də, şadlığında da onunla şərik olar. Qonşu, hətta kafir olsa belə, ona əziyyət vermək olmaz. Başqa bir hədisdə buyurur: Öz qonşusunu incidən bir şəxs, behiştin iyini belə duymayacaqdır. Qonşunun haqqına riayət eləməyən şəxs bizdən deyildir. Özü tox olduğu halda qonşusuna onun ac olmasını bilərək bir şey verməyən müsəlman deyildir. İnsanın öz əli altında olanlara və fəqirlərə qarşı vəzifəsi. Şübhəsiz, cəmiyyət ayrı-ayrı şəxslərin ehtiyaclarının aradan qaldırılması üçün təşkil olunur. Hər bir cəmiyyətdə onun üzvlərinin ən mühüm vəzifəsi budur ki, kasıbların və biçarələrin əlindən tutsunlar. Şəxslərin ehtiyaclarını müəyyən yollarla aradan qaldırıb təmin etsinlər. Bugün artıq bu məsələ aydın olmuşdur ki, varlı şəxslərin kasıblara qarşı etinasız yanaşması cəmiyyəti məhv edə bilən ən böyük təhlükədir və təhlükə büruz etdiyi halda varlılar onun ilk qurbanları olacaqdır. İslam dini 14 əsr öncə bu təhlükəni diqqət mərkəzində saxlayaraq buyurmuşdur: Varlılar hər il öz sərvətlərinin bir hissəsini fəqirlərin və yoxsulların arasında bölsünlər. Bu miqdar ilə onların ehtiyacları aradan qalxarsa, fəqirlərin həyat və məişət səviyyəsini yüksəltmək üçün bacardıqları qədər Allah yolunda onlara infaq etsinlər. İnfaq etmələri müstəhəbdir. Mütəal Allah buyurur: Öz sevdiyiniz şeylərdən Allah yolunda infaq etməyincə yaxşılığa və qurtuluşa nail olmazsınız. Ali İmran Suresi 92-ci ayə. İnsanlara xidmət etmək xüsusunda gəlib çatan hədislərin sayı hesabı isə yoxdur. Peyğəmbəri Əkrəm buyurur: Cəmaatın ən yaxşısı o kəsdir ki, onlar üçün hamıdan artıq fayda və xeyir versin. Başqa bir hədisdə buyurulur: Qiyamət günü Allahın nəzərində o kəsin məqamı yüksəkdir ki, Allah bəndələrinin xeyr-xahlığı yolunda hamıdan artıq tədbir görmüş olsun. Bəla anında dostlara kömək ol ki, Xaliqin fəzli sənə olsun bol. Belə bir toxumu əgər əkərsən, həmişə sən çoxlu ruzi biçərsən. İnsanın cəmiyyət qarşısındakı vəzifələri. Bildiyimiz kimi, ayrı-ayrı insan fərdləri bir-birinin köməyi ilə işləyir və bunun nəticəsində bir-birinin iş və fəaliyyətindən istifadə edərək öz həyat və məişət ehtiyaclarını təmin edir. Bu fərdlərdən təşkil olunan cəmiyyət də böyük bir insana, onun hər bir fərdləri də həmin böyük insanın bir bədən üzvünə oxşuyur. İnsan bədəninin hər bir üzvü özünə məxsus olan bir işi yerinə yetirməkdən əlavə, başqa üzvlərin mənfəətindən də bəhrələnir. Yəni, öz fəaliyyət mühitində mənafeyini başqa üzvlərin mənafeyi ilə təmin edir və başqalarının həyatı sayəsində öz həyatını davam etdirir. Əgər bu üzvlərdən hər biri yalnız özünü fikirləşərək başqalarına kömək etməsəydi, məsələn, əl və ayaq işlədiyi zaman göz öz baxışları ilə onlarla həmkarlıq etməsəydi, yaxud ağız yalnız yeməyi çeynəyib ondan ləzzət almağa qənaətlənsəydi və mədənin ehtiyacını aradan qaldırmaq üçün onu udmasaydı, şübhəsiz, insan dərhal ölərdi və nəticədə yalnız özünü fikirləşən həmin üzv də aradan gedərdi. Cəmiyyətin ayrı-ayrı üzvlərinin də cəmiyyət qarşısındakı vəzifəsi bir insanın üzvlərinin vəzifəsinə oxşuyur. Yəni,
İnsan öz vəzifəsinin, cəmiyyətin mənfəəti ilə yanaşı istəməli və öz iş və fəaliyyətlərindən cəmiyyətin faydalanmasını da nəzərə almalıdır ki, zəhmətindən bəhrələnsin. Hamıya fayda çatdırsın ki, özü də bu işlərdən fayda apara bilsin. Hamının hüququnu müdafiə etsin ki, öz hüququ da aradan getməsin. Biz bu həqiqəti Allah verən fitrətimizlə başa düşürük. Fitrət və yaradılış əsasında qurulan müqəddəs İslam dini də bundan başqa bir nəzər verməmişdir. Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyhi və sallam buyurur. Müsəlman o şəxsə deyilir ki, sair müsəlmanlar onun əlindən və dilindən amanda olsunlar. Yenə buyurur. Müsəlmanlar bir-biri ilə qardaşdırlar. Onlar yadların qarşısında bir əl, bir qəlb və bir cəhət kimidirlər. Yenə buyurur. Hər kəs müsəlmanların işlərinə əhəmiyyət verməyərək sübh etsə, müsəlman deyildir. Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin İslam ordusu ilə Roma sərhədlərinə doğru hərəkət etdiyi Təbuk müharibəsində müsəlmanlardan 3 nəfəri bu müharibəyə getmədi. İslam ordusu qayıtdığı zaman o 3 nəfərlə qarşılaşdılar. Onlar Peyğəmbəri Əkrəmə salam verdilər. Həzrət üzünü başqa tərəfə çevirib onların salamını almadı. Müsəlmanlar da üzlərini onlardan döndərdilər. Mədinə şəhərində heç kəs, hətta öz xanımları belə onlarla danışmadı. Nəhayət, onlar bədbəxt olub Mədinə dağlarına sığındılar və tövbə etdilər. Bir neçə gündən sonra Allah onların tövbəsini qəbul etdi və yalnız bundan sonra onlar Mədinəyə qayıtdılar.